Əsrlər boyu insanlar yaşadığımız dünyanı, təbiətin mürəkkəbliyini və gözəlliyini, həyatın və ölümün sirrini, insan sevincinin və ağrısının dərinliyini başa düşməyə çalışıblar. Və nəticədə belə bir sual meydana çıxıb. Bütün bunlar necə yaranıb? Bu dünya bir təsadüfün nəticəsidir, yoxsa o bir layihədir? Bütün bunların arxasında kimsə və ya nəsə dururmu? Və əgər belə bir varlıq varsa, o necədir? Bu dünya üçün onun bir məqsədi varmı? Bu dünyada onun mənimlə bağlı bir məqsədi varmı? Və bu məqsəd yalnız bu dünya ilə məhdudlaşırmı? Həm cavab axtaranlar, həm də dinləyənlər üçün bir səs var. Bu səs dünyamızın hüdudları xaricindən gəlib. Çox-çox əvvəl bu səs 1600 illik bir müddət ərzində yaşamış və cəmiyyətin müxtəlif təbəqələrinə aid olmuş, 40-dan çox insan tərəfindən eşidilmiş və qələmə alınmışdır. Bu yazılar ilahi bir tapmacanın hissələri kimi ehtiyatla qorunaraq nəsildən nəslə ötürülüb. Müvafiq vaxt gəldikdə bu yazılar bir kitab halına salınıb. Heyran edicidir ki, bu kitab bir fövqəladə şəxsiyyət ətrafında cəmləşmiş əbədi həqiqətlər haqqında söhbət açır. Bu kitab müqəddəs kitab adlanır. Bu, bəşəriyyət tarixində ən çox istinad edilmiş, ən çox çap olunmuş və ən çox tərcümə edilmiş bir kitabdır. Kitabda minlərlə peyğəmbərliklər var. Onlardan heç birinin yanlış olması təsdiq edilməyib. Çoxları artıq həyata keçib. Qalan hissəsi isə hələ yerinə yetməlidir. Bu hətta bu gün də baş verə bilər. Bu kitab saysız-hesabsız insanlara ümid vermiş və kömək etmişdir. Bu kitab məhz Allah adlandırdığımız varlığın sözləri olduğunu iddia edir. Bu kitab sizin və mənim üçün misli bərabəri olmayan bir hekayətdir. Hər şeydən əvvəl, yəni zaman, məkan və ya fiziki aləm mövcud olmamışdan qabaq, Allah var idi. Onu tam dərk etmək və ya sözlə təsvir eləmək qeyri-mümkündür. Bu hekayə vasitəsilə görürük ki, Allah ruhdur, əvvəli və sonu yoxdur. O, özü-özlüyündə tamdır, heç bir şeyə möhtac deyil. O, hər şeyi biləndir, sonsuz hikmətə malikdir. O, hər cəhətdən kamildir. O, heç nə ilə məhdudlaşmır. Bu hekayəyə əsasən, Allah öz sözü vasitəsilə heç nədən hər şeyi yaratdı. Yaşadığımız kainat, qalaktika adlanan nəhəng ulduz toplularından ibarətdir. Hər bir qalaktikada milyonlar və hətta milyardlarla ulduzlar var. Bu ulduzlardan biri də bizim günəş adlandırdığımız yanar kürədir. Günəşin ətrafında 9 bənzərsiz planet, o cümlədən üzərində yaşadığımız yer kürəsi var.
yer kürəsi gözəllik və rəngarəngliyin ecazkar nümayişidir. Bu dünya yüz minlərlə bitki və heyvan növlərinin yaşaması üçün ideal bir şəkildə yaradılıb. Bu dünyadakı hər bir kiçik və böyük varlığın öz rəngi, səsi, ətri və quruluşu var. Ecazkarlıq nümunəsi olan bu planetdə hər bir varlığın öz xüsusi yeri var. Ətrafımızdakı dünyanın ölçüsünü və zənginliyini başa düşmək üçün zihnimiz daima çalışır. Hər şeyi yaratmağa qadir olanın mövcudluğu barədə düşünmək isə daha heyrətamiz bir şeydir. Bu hekayəyə əsasən Allah göyləri, yeri və canlı məxluqları 6 gün ərzində yaratdı. 6-cı gündə, yəni hər şeyi yaradandan sonra o yerin torpağından ilk insanı yaratdı. Sonra o, həmin insana həyat nəfəsi verdi və insan canlı bir məxluq oldu. Allah ona Adəm adını verdi. Sonra isə Allah insanın öz bədənindən ilk qadını yaratdı. Adəm ona Həvva adını verdi. Adəm və Həvva bütün yaradılanlardan fərqli idilər, çünki Allah onları öz surətində yaratmışdı. Allah onları Allahlar olmaq üçün yaratmamışdı. Ay günəşin işığını əks etdirdiyi kimi, Adəm və Həvva da Allahın nurunu əks etdirmək üçün yaradılmışdılar. Allah Adəm və Həvvaya xeyir dua verdi və onları Eden adlı gözəl bir bağda yerləşdirdi. Orada onlara lazım olan hər bir şey var idi. 7-ci gün Allah bu yaradılış işini bitirdi. Eden bağında göz oxşayan və yemək üçün faydalı olan hər cür ağac var idi. Bağın ortasında 2 ağac var idi. Onlardan biri həyat ağacı, digəri isə xeyirlə şəri bilmə ağacı idi. Allah Adəmə söyləmişdi ki, bağdakı hər bir ağacın meyvəsindən yiyə bilər. Yalnız xeyirlə şəri bilmə ağacının meyvəsindən yemək qadağan olunmuşdu. Çünki o halda insan mütləq öləcəkdi. Adəmə seçim azadlığı verilmişdi. Bu, Allahın məqsədinə uyğun idi. Çünki insan öz Allahını sevmək və onun tərəfindən sevilmək üçün yaradılmışdı. Sevgi isə azad seçim tələb eləyir. Əks halda o, əsl sevgi deyil. Buna görə də Adəmin seçimi var idi. O, həmin meyvəni yeyə və ya yeməyə bilərdi. Bu, həyatla ölüm arasında edilən bir seçim idi. Lakin, Adəm belə bir əhəmiyyətli seçim etmək hüququna malik olan ilk məxluq deyildi. Adəmdən əvvəl Allah mələk adlanan çoxlu ruhani varlıqlar yaratmışdı. Bu varlıqlara böyük qüvvə və ağıl verilmişdi. Onlar yerdə və müqəddəs göylərdə Allaha xidmət etməli idilər. Başqa mələklərdən fərqli olaraq, bir mələyə daha çox səlahiyyət verilmişdi. Bugün şeytan kimi tanınan həmin mələyi Allah müəyyən bir məqsəd üçün yaratmışdı. Lakin o, bu məqsədi yerinə yetirməkdən məmnun deyildi. O, Allahın yerini tutmaq istəyirdi. Şeytan Allaha qarşı üsyan qaldıran mələklərə rəhbərlik edərək ona düşmən kəsildi. Buna görə də o, Allahın qarşısındakı imtiyazlı mövqeyindən qovuldu. Şeytanın arxasınca gedən mələklər cin adını alıblar. Nur mələkləri cildinə girə bilmələrinə baxmayaraq, onların mahiyyəti tamamilə şərdir. İndi şeytanın aldadan,
itham eden, şinliklendiren, iblis kimi diğer adları da var. Şeytan Allah'ı məğlub edə bilmir. Çünki Allah hamıdan qüdrətlidir. Bir gün şeytan və cinlər, onlar üçün Allah tərəfindən hazırlanmış əbədi işgəncə məskəninə atılacaqlar. O yer odlu göl adlanır. Amma o vaxta qədər şeytan Allaha qarşı olan düşmənçiliyini, onun sevdiklərini məhv etməyə çalışmaq vasitəsilə həyata keçirəcək. Bir gün Həvva, bağdakı xeyirlə şəri bilmə ağacının yaxınlığında gəzərkən, şeytan onunla danışmağa başladı. Həvvada qorxu hissi yox idi. Çünki qorxu hələ dünyaya daxil olmamışdı. Şeytan ona qadağan edilmiş meyvə ilə bağlı suallar verdi. Bu suallar vasitəsilə o, Allahın etdiyi xəbərdarlığa və onun məqsədinə qarşı şübhə yaratdı. Həvva şeytana qulaq asdı və Allaha şübhə etməyə başladı. Həvva meyvəni nəzərdən keçirtdi və yedi. Sonra o, meyvəni Adəmə verdi və o da yedi. Bundan dərhal sonra onlar çılpaq olduqlarını bildilər və utandılar. Dəhşətli bir şey baş vermişdi. Nə isə dəyişmişdi. Şeytanın şəri yoluxucu xəstəlik kimi idi. Adəmin itaətsizliyinə görə bu xəstəlik bütün dünyaya keçdi. Bu itaətsizlik günah adlanır. Günah, insanın Allahla olan münasibətlərini dağıtmaq üçün onun içərisində işləyən bir qüvvədir və bu qüvvəyə toxunanların hamısı ölür. Adəm və Həvva Allahla kamil bir ünsiyyətdə əbədi yaşamaq üçün yaradılmışdılar. Bu meyvəni yeməklə onlar Allaha qarşı özbaşınalıq etdilər. Şeytan da belə etmişdi. Bunun nəticəsində onlar həm ruhani, həm də fiziki ölümün acısını dadmalı oldular. Günah xəstəliyi Adəm vasitəsilə nəsildən nəsilə keçərək bu günə qədər də bütün insanlara yoluxur. Günah gözə görünmür, lakin o hər cür xudbinliyin və əzabların mənbəyidir. Adəm və Həvva Allahdan gizlənməyə və bədənlərini yarpaqlarla örtərək eyblərindən yaxa qurtarmağa çalışdılar. Lakin bu baş tutmadı. Çünki onların problemi zahiri yox, daxili idi. Eyib günahın nəticəsidir və günah zəhər kimi onların daxilində işləyirdi. Allah heyvan dərisindən onlar üçün paltar düzəltdi. Bu paltar onların bədəni üçün kifayət idi. Amma o yalnız kiçik bir vasitə idi və insanı günahdan azad edə bilməzdi. Bu, müəyyən bir heyvanın ölümünü tələb etdi. Adəm ilə Həvva heç vaxt belə bir şey görməmişdilər. Bu, dəhşətli bir mənzərə idi və günahın ölümlə nəticələndiyini aydın bir şəkildə göstərirdi. O zaman Adəm ilə Həvva bu hadisənin mənasını dərk etmədilər. Lakin bu, Allahın bəşəriyyəti günahdan azad etmək üçün ödəyəcəyi qiymətin rəmzi idi. Allah Adəmi və Həvvanı bağdan qovdu ki, onlar həyat ağacından yeyərək əbədi olaraq günahlı vəziyyətdə yaşamasınlar. Çünki əks təqdirdə onlar Allahın nəzərdə tutduğu həyatdan məhrum olacaqdılar. Şeytan haqqında isə Allah hökm çıxartdı. Bu hökmdə Allahın öz vədinə əsasən göndərəcəyi xilaskar haqqında ilk vəd var. Bu xilaskar Həvvanın nəslindən çıxacaq və şeytanı həmişəlik məğlub edəcəkdi. Adəm və Həvvanın nəsli artdıqca günah da artırdı. Yeryüzü şərlə dolmuşdu. Allah kədərlənmişdi.
Allah'ın yoluyla giden Nuh adlı bir adam var idi. Allah Nuh'a büyük bir geminin tikilmesiyle bağlı dəqiq gösterişler verdi. Allah her heyvan növündən bir erkək və bir dişini bu gəmiyə göndərdi. Nuh və onun ailəsi gəminin içərisinə daxil olandan sonra Allah qapını bağladı. Allah 40 gün 40 gecə yağış yağdırdı. Bütün yeryüzünü suya qərq etdi və yer üzərində yaşayan hər şey məhv oldu. Yeryüzü 150 gün su altında qaldı. Nuh, onun ailəsi və heyvanlar isə gəmidə sağ-salamat idilər. Nəhayət su çəkilməyə başladı və gəmi bir dağın başında dayandı. Heyvanlar gəmidən çıxdılar. Beləliklə, Nuh və onun ailəsi Allahın verdiyi hökmdən xilas oldular. Günahsız olduqlarına görə yox, Allaha inandıqlarına görə. Allah Nuh'a və onun övladlarına xeyir dua verdi və tapşırdı ki, artıb yer üzünü doldursunlar. Nuh'un nəsli həddindən artıq çoxalsa da, bir xalq olaraq qaldı. Onlar Allahın əmr etdiyi kimi yer üzünü doldurmadılar. Əksinə, onlar bir şəhər tikdilər. Sonra isə başı göylərə çatan qüllə tikməyə başladılar. Allah bundan razı deyildi. Buna görə də Allah onların dillərini qarışdırdı. Bunun nəticəsində bir-biri ilə danışa bilməyən 70-dən çox insan qrupu meydana gəldi. Allah bu qrupları yer üzünə səpələdi. Bu, dünyamızdakı dillərin və xalqların başlanğıcı oldu. Yer üzərindəki xalqların içərisindən Allah İbrahim adlı bir insanı çağırdı. Allah İbrahimə dedi ki, öz evini tərk edib göstəriləcək torpağa getsin. İbrahim itaət etdi. Bütün adamlarını və əmlakını götürərək Allahın göstərdiyi yerə getdi. Allah söz verdi ki, İbrahim bu torpağın sahibi və böyük bir xalqın atası olacaq. Onun vasitəsilə yeryüzündəki bütün xalqlara xeyir dua veriləcək. Bu, qeyri-adi bir vəd idi. Çünki İbrahimlə onun arvadı Saranın uşaqları yox idi. Lakin İbrahim Allaha tabi olaraq öz adamlarını Kənan torpağına apardı. İbrahim və Sara uzun müddət Kənan torpağında yaşadılar. Amma hələ də evlatları yox idi. Don't be afraid, Abraham. I am with you. Bir dəfə Allah İbrahimlə danışaraq dedi ki, onun nəsli göylərdəki ulduzlar kimi saysız hesabsız olacaq. İbrahim Allah'a inandı və Allah bu imanı onun hesabına salihlik kimi yazdı. I trust in you. No, I believe he will bless us with a son. Lakin Allah'ın İbrahimə verdiyi bu vəd necə yerinə yetirilə bilərdi? Saranın uşağının olması qeyri-mümkün görünürdü. Sara Allahın öz vədini yerinə yetirməsini gözləmək əvəzinə qulluqçusu Həcəri İbrahimə verdi.
Hecer'den İsmail adlı bir uşak doğuldu. I name him Ishmael. Nihayet Allah'ın vəd etdiyi kimi Sara da İbrahim'den bir uşak dünyaya getirdi. Onun adını İshak koydular. I have a son. I name him Isaac. What's he done? Take him away. They are brothers. Sara'nın Hecer'e ve İsmail'a acığı tuttu. Get out of my sight. İbrahim bundan çok kederlendi. Allah isə İbrahimə dedi ki, əzab çəkməsin, çünki İsmail böyük bir xalqın atası olacaq. İshaq vasitəsilə isə Allah bütün xalqlara xeyir dua verərək öz vədini yerinə yetirəcəkdi. Beləcə illər ötdü. O dövrlərdə belə bir adət var idi. Allaha inanan adamlar, İbadət forması olaraq heyvan qurbanı kəsirdilər. Bu adət Adəm və Həvvanın övladları tərəfindən qoyulmuşdu. Görünür, onlar valideynlərinin bədənlərinin örtülməsi üçün kəsilmiş heyvan barəsində eşitmişdilər. Bir gün İbrahim və oğlu Allaha qurban təqdim etməyə hazırlaşırdılar. İbrahimin oğlu artıq böyümüşdü və yəqin ki, bu mərasimlə tanış idi. Lakin bu dəfəki mərasim digərlərinə bənzəmirdi. Bu hadisədən bir gün əvvəl Allah İbrahimə demişdi ki, öz oğlunu ona qurban kimi təqdim etsin. İbrahim Allaha itaət edən bir adam idi. Lakin indi o nə düşünür və nə hiss edirdi? Onlarda odunlar və bıçaq var idi. Bəs qurban hardadır deyə İbrahimin oğlu soruşdu. İbrahim dedi ki, Allah quzunu özü hazırlayacaq. Onlar birlikdə göstərilən yerə getdilər. Orada onlar qurbanca hazırlayıb odunları qoydular. Allah hələ başqa bir qurban göndərməmişdi. İbrahim öz oğlunu qurbangaha bağladı. Hələ də başqa bir qurban yox idi. İbrahim oğlunun başını kəsmək üçün bıçağı qaldırdı. Bu zaman göylərdən oğlana əl vurma deyən bir səs gəldi. Yaxınlıqda buynuzları kolluğa ilişmiş bir qoç var idi. Allah İbrahimin oğlunun əvəzinə başqa bir qurban göndərdi. Bu hadisə də bəşəriyyətin günahları üçün Allah tərəfindən göndəriləcək qurbanın təsviri idi. Allah İbrahimə və onun vasitəsilə yeryüzündəki bütün xalqlara xeyir dua verəcəyini vəd etmişdi. Allah İbrahimin oğlu İshaqa və İshaqın oğlu Yaquba da eyni vədi verdi. Uzun illərdən sonra Yaqubun 12 oğlu oldu. Yaqub ən çox Yusif adlı oğlunu sevirdi. Yusifin qardaşları ona çox paxıllıq edirdilər. Onlar Yusif'i tutaraq susuz bir quyuya atdılar. Sonra isə onu Misir məmləkətinə gedən tacirlərə satdılar. Qardaşlar Yusif'in paltarlarını qana batırdılar və atalarına dedilər ki, onu vəhşi bir heyvan parçalayıb. Yusif
Misir torpağına qul kimi daxil oldu. Amma Allah Yusifi Misirin səlahiyyətli şəxslərinin yanında işləməyə qoydu. Vaxt yetişəndə Yusif Firon adlı Misir hökmdarının huzuruna çağrıldı. Yusifdən bir yuxunun yozulması tələb olundu. Allah yer üzərinə göndəriləcək böyük aclıq barəsində Yusifə açıqlama verərək yuxunun doğru yozulmasını təmin etdi. Firon Yusifdən razı qaldı və ona Misir torpağı üzərində səlahiyyət verdi. Aclıq yer üzünü bürüyən zaman Yusifin ailəsi Kənan torpağında əziyyət çəkməyə başladı. Yusif isə Misir anbarlarını doldurmuşdu. Qardaşlarının xəyanətinə baxmayaraq Yusif ailəsini hələ də çox sevirdi. Allahdan aldığı mövqe sayəsində Yusifin bütün ailəsi aclıqdan qutardı və onlara Misirdə yaşamağa icazə verildi. Allahın vədinə görə bütün xalqlar üçün xeyir-dua olacaq bu insanlar özlərinə məxsus olmayan bir torpaqda məskunlaşdılar. ...350 ildən sonra İbrahimin, İshaqın və Yaqubun nəsli hələ də Misirdə idilər. Onların sayı olduqca çoxalmış və onlar İbrani xalqı kimi tanınmışdılar. Artıq Misirdə yeni Firon var idi. İbrani xalqının artması onu çox qorxutmuşdu. Firon onları kölə etdi. Amma onların sayı artmaqda davam edirdi. Firon... Hər bir İbrani ailəsində doğulmuş oğlan uşaqlarının öldürülməsi barədə əmr verdi. So be it. Yəqin ki, şeytanın da bu işdə əli var idi. Amma Allahın planı daha yüksək idi. Allaha inanan İbrani bir qadın öz körpə oğlunu səbətə qoydu və bu səbəti Fironun qızının çimdiyi çaya buraxdı. Fironun qızı İbrani uşağını gördü və evin apardı. O, bu uşağı övladlığa götürdü və onun adını Musa qoydu. Beləliklə, bu uşaq Misir şahzadəsi kimi böyüdü. Musa böyüdü. Bir gün o, bir Misirlinin bir İbranini ölənə kimi döydüyünü gördü. Və həmin Misirlini öldürdü. Fironun cəzasından qorxan Musa səhraya qaçdı və 40 il orada çoban kimi yaşadı. Bir gün Allah alovlanan, lakin yanmayan kolun içərisindən Musa ilə danışdı. Allah Musaya müraciət etdi. Allah Musaya öz xalqının yanına qayıtmağı və onları Misirdən çıxartmağı tapşırdı. Allah söz verdi ki, onunla olacaq. Qorxduğuna baxmayaraq Musa Allaha tabi oldu. Musa Misirə qayıtdı. O, qardaşı Harun ilə birlikdə Fironun huzuruna getdi. Amma Fironun ürəyi İbrani xalqına qarşı qəddar idi və o, bu xalqın Misirdən getməsinə icazə vermək istəmədi. Allah Misirin üzərinə dəhşətli bəlalar göndərdi. Amma bəlaların heç biri İbrani xalqına zərər vermədi. Firon isə bütün bu bəlalara baxmayaraq, İbranilərin çıxıb getməsinə icazə vermirdi.
Allah hər bir İbrani ailəsinə quzu kəsməyi və quzunun qanını öz evlərinin qapısının üstünə çəkməyi əmr etdi. Allah qapılarının üstünə qan çəkilmiş adamlardan başqa həmin torpaqdakı bütün ailələrin ilk övladlarına ölüm göndərdi. Bağda Adəm ilə Həvvanın, dağda isə İbrahim ilə oğlunun başına gəlmiş əhvalatlar kimi bu hadisə də bəşəriyyətin əvəzedici qurban vasitəsilə şeytandan, günahdan və ölümdən necə azad ediləcəyini göstərirdi. Nəhayət, Firon İbrani xalqını buraxdı. Xalq Misirdən çıxdı. Lakin sonra Fironun fikri yenidən dəyişildi. Öz ordusu ilə birlikdə o, İbrani xalqını dəniz kənarına kimi təqib etdi. Allah isə dənizi İbrani xalqı üçün böldü və onları quru torpaqdan keçirtdi. Misirlilərin İbranilərə çatmasına az qalmış Allah dənizi yenidən birləşdirdi və bütün ordu suda boğuldu. Allah İbrani xalqını səhradakı Sina adlı bir dağa gətirib çıxartdı. Orada Allah dedi ki, əgər İbrani xalqı ona tabi olsa, Allaha məxsus bir xalq olaraq xeyr dua alacaq və Allahı yeryüzünün bütün xalqlarına təqdim edəcək. İbranilər Allahın dediyi kimi hərəkət edəcəklərini söylədilər. Allah şimşək və ildırım, tüstü və alovla dağın üzərinə indi. Musa Allahla görüşmək üçün dağa qalxdı. Allah daş lövhələrin üzərində qanunlar yazdı. İbranilər həmin qanunlara uyğun yaşamalı və xeyir dua almalı idilər. Allah onları Musaya verdi ki, İbrani xalqına təqdim etsin. Bu, müqəddəs bir eytimad, müqəddəs bir çağırış idi. Çünki bu qanunlar Allahın yolu idi. Allah bilirdi ki, günah insanlara keçdiyi üçün onlar bu qanunlara əməl edə bilməyəcəklər. Buna görə də Allah Musaya müqəddəs bir yer tikməyi tapşırdı. Həmin yerdə Allahın hüzuru onların arasında olacaqdı və adamlar öz günahları üçün heyvan qurbanı təqdim edə biləcəkdilər. Heyvanların qanı örtük kimi günahın üstünü örtəcək və Allah onların günahına baxmayacaqdı. Lakin bu qurbanlar günahın üstünü örtsə də, onu aradan qaldırmadı. Vaxt yetişəndə, İbranilər Allahın onların atalarına vəd etdiyi Kənan torpağında artıb çoxaldılar. Vaxt ötdükcə, İbranilər adət-ənənələrə və formalaşmış milli şuura malik bir xalqa çevrildilər. Torpaqlarındakı əsas şəhər olan Yerusəlimdə onlar məbəd adlanan müqəddəs bir yer tikdilər. Onlar məhz orada öz günahlarının üstünü örtmək üçün qurbanlar təqdim edirdilər. Min ildən artıq bir müddətdə İbrani xalqı
Allahın əmr etdiyi kimi yaşamağa çalışdı. Amma xalq dəfələrlə Allahdan uzaq düşdü və bəzən bütlərə sitayiş etdi. İbranilər Allahdan üz döndərdikləri vaxtlarda Allah yadelli xalqları onların üzərinə göndərir və bu yolla onları tərbiyələndirirdi. Bu zaman İbrani xalqı öz sədaqətsizliyini boynuna alır və xilas üçün Allaha üz tuturdu. Allah isə onları zülümdən xilas etmək üçün bir rəhbər ortaya çıxarırdı və xalq Allahın yoluna uyğun yaşamaq üçün yenidən onunla olan əhdini bərpa edirdi. Xeyr duadan əsarətə, əsarətdən xeyr duaya və yenə də əsarətə düşən İbrani xalqı dəfələrlə Allahı dünyaya tanıtmağa çağrılmışdı. Lakin günahlı olduğu üçün onlar Allahın qanunlarına kamil şəkildə əməl edə bilmirdilər. Edem bağında Allah xilaskar göndərəcəyini vəd etmişdi. İbrani peyğəmbərlər vasitəsilə isə Allah şeytanı, günahı və ölümü həmişəlik məğlub edəcək xilaskarla bağlı yüzlərlə vədlər vermişdi. Günbəgün, ilbəil məbəddə təqdim edilən qurbanların yuxarı qalxan tüstüsü, bəşəriyyətin xilaskara olan ehtiyacını İbrani xalqına xatırladırdı. Bəs o nə zaman gələcəkdi? O necə gələcəkdi? Bəziləri onun gəlişinə şübhə ilə yanaşırdılar. Həsrət dolu uzun illərdən sonra nəhayət ki, bu baş verdi. Bir gecə Nazaret şəhərindəki Məryəm adlı gənc qızın yanına gözlənilməz bir müsafir gəldi. Allahın mələyi Məryəmə söylədi ki, o bir oğul doğacaq. Onun adını İsa qoysun. İsa sözünün mənası Rəbb bizim xilaskarımızdır deməkdir. Məryəm, İbrani olduğuna görə yəqin ki, vəd edilmiş xilaskar haqqında bilirdi. O heyrətləndi və çaşıb qaldı. Bu necə ola bilər deyə o soruşdu. Axı mən bakirəyəm. Mələk ona söylədi ki, Allahın ruhu sənin üzərinə gələcək və sən hamilə qalıb bir uşaq doğacaqsan, ona Allahın oğlu deyiləcək. Allahın planı yavaş-yavaş açılırdı. Amma bunun belə baş verəcəyini kim təsəvvür edə bilərdi? Allahın qədim vədlərinə əsasən, günaha qalib gələn xilaskarın Allahın özü kimi günahsız olacağını təxmin etmək mümkün idi. Amma kim gözləyə bilərdi ki, əsrlər boyunca vəd edilmiş xilaskar, insan surətini almış Allahın özü olacaq? That's too much to believe. Məryəm, Yusif adlı İbrani bir adama nişanlı idi. Yusif, Məryəmin hamilə olduğunu bilən zaman narahat oldu. Lakin, mələk Yusifin yuxusuna girib ona dedi, bu uşaq Allahın ruhundandır və o öz xalqını günahlardan xilas edəcək. Yusif Məryəmlə evləndi və uşaq doğulana kimi onu bakirə saxladı. Həmin dövrlərdə
İbranilərin torpağı yadelli bir ordu tərəfindən işğal olunmuşdu. Həmin ordu uzaqda olan bir hökmdara tabi idi. Hökmdar əmr etdi ki, əhalinin siyahıya alınması keçirilsin və bütün insanlar doğulduqları yerdə qeydiyyata alınsınlar. Yusif və Məryəm də öz evlərindən çıxıb Betlehem adlanan kiçik bir şəhərə yollandılar. Məryəmin uşağının doğulmasına az vaxt qalmışdı. Betlehem şəhəri adamlarla dolu idi. Məryəm üçün qalmağa yer yox idi. Onlar tövlədə bir yer tapdılar. Beləliklə, vəd edilmiş xilaskar, Allahın oğlu çox təvazökar bir şəkildə uşaq kimi doğularaq dünyaya gəldi. Bu hadisədən 100 illərlə əvvəl İbrani peyğəmbərləri söyləmişdilər ki, Bakirə qız bir oğul doğacaq və bir gün o, İbrani xalqını idarə edəcək. Bu uşaq barədə deyilmişdi. Onun nəsli çox qədimlərə, zamanın başlanğıcına gedir. Məryəmə deyildiyi kimi, uşağın adını İsa qoydular. İbrani torpağında Herod adlı bir hökmdar var idi. Həmin torpağı idarə edən xarici qüvvələr tərəfindən ona məhdud hakimiyyət verilmişdi. Herod qəddar adam idi. Hökmdar olacaq bu körpə haqqında eşidən Herod, İsa'nın doğulduğu ərazidə 2 yaşından kiçik olan bütün oğlan uşaqlarının öldürülməsi haqqında fərman verdi. Bu dəhşətli hadisə baş verməmişdən qabaq, bir mələk Yusifə dedi ki, İsanı Misirə aparsın və Allahdan qayıtmaq tapşırığı alana dək orada qalsın. Allah körpə Musanı zalim hökmdarın planlarından xilas etdiyi kimi, İsa da zalim bir hökmdarın əlindən xilas edildi. Çünki bir gün o, bəşəriyyəti günahdan xilas edəcəkdi. Look, do you see Nazareth? İbranilərin torpağına qayıdandan sonra Yusif, Məryəm və İsa Nazaret şəhərində məskunlaşdılar. Körpə böyüyür, ruhən qüvvətlənir və hikmətlə zənginləşirdi. Hətta İbrani müəllimləri də onun Allah barəsindəki anlayışına valeh olmuşdular. İsa Allahla danışanda ona ata deyirdi. Allahın izzəti İsa'nın üzərində idi və o, insanların rəğbətini qazanmışdı. İsa böyüyü boya başa çatdı və heç bir günah işlətmədi. İsa təxminən 30 yaşı olanda, bütün varlığı ilə Allaha can atan Yəhya adlı bir adam meydana çıxdı. The sacrifice God demands is a repentant heart. What do we do then to be saved? Change your hearts. Bu hadisədən 100 illərlə əvvəl İbrani peyğəmbərləri söyləmişdilər ki, Yəhya kimi bir insan xilaskarın yolunu hazırlamaq üçün Allah tərəfindən göndəriləcək. Yəhya İsa barədə bəşəriyyətin günahını aradan qaldıran Allah quzusu kimi danışan ilk adam olacaqdı. O, səmavi səltənətin yaxın olduğunu elan edir və insanları Allah yoluna uyğun yaşamağa çağırırdı. Yəhyanın Allah üçün yaşamaq barədəki çağırışını qəbul edən insanlar suya salınaraq vəftiz adlanan mərasimdə iştirak edirdilər. Vəftiz, rəmzi bir təmizlənmə mərasimi idi.
Bu mərasim vasitəsilə insanlar Allahın qanunlarına uyğun pak bir həyat sürmək niyyətində olduqlarını bəyan edirdilər. Bir gün İsa Yahya'ya yaxınlaşdı. It is I who need baptism from you. And yet you come to me. İsa'nın kim olduğunu bilən Yahya xahiş etdi ki, İsa onu vəftiz etsin. Amma İsa'nın adı ilə vəftiz olunmağın zamanı hələ yetişməmişdi. Ona görə də İsa Yahya tərəfindən vəftiz olundu. İsa sudan çıxan zaman Allahın ruhu onun üzərinə indi və göylərdən belə bir səs gəldi. Bu, mənim sevimli oğlumdur. Mən ondan çox məmnunam. Sonra İsa şeytan tərəfindən imtihan edilmək üçün səhraya yollandı. İsa şeytana qarşı durandan sonra şeytan onu tərk edib getdi. Bu səhra qarşı durması bir sınaq idi. Qızılın dəyərini sübut etmək üçün onu yoxlayırlar. Beləcə, bu sınaq da İsa'nın həqiqətən Allah oğlu olduğunu və öz atasının iradəsini həyata keçirmək üçün gəldiyini bir daha sübut etdi. Sınaqdan keçdikdən sonra İsa ruhun qüdrəti ilə dolaraq səhradan qayıtdı. Adamlar İsa'nın ardınca getməyə başladılar. Onların əksəriyyəti sadə və adi insanlar idi. Onlar İsa'da qeyri-adi və fövqəladə bir şey görmüşdülər. Bəziləri İsa ilə bir yerdə olmaq üçün öz dolanacaq vasitələrindən əl çəkdilər. Onlardan bir neçəsi balıqçı idi. İsa onlara dedi, mənim ardımca gəlin, mən sizi insan tutan balıqçılar edəcəyəm. Ardınca gələnlərin içərisindən İsa 12 nəfəri özü üçün seçdi. Onlar İsa'nın şagirdləri kimi tanındılar və təxminən 3 il İsa ilə gəzib dolaşaraq, ondan öyrəndilər. Onlar dünyanı İsa'nın gözləri ilə görməyə başladılar. İsa'nın ardınca gedən hər bir kəs kimi bu adamlar da bir məqsəd üçün hazırlandıqlarını təsəvvürlərinə belə gətirmirdilər. İsa və şagirdləri məmləkəti dolaşdıqca insanlar onun ətrafında toplaşırdılar. O öz fikirlərini çox gözəl ifadə edə bilirdi. İsa, ibrətamiz məsələlər və təsvirlərlə insanlara Allah yolunu öyrədir, onları bu yola uyğun yaşamağa çağırırdı. İsa, hamının xor baxdığı adamların və qəlbi sınıq insanların halına acıyır, təkəbbürlü insanları isə ifşa edirdi. O, Allah tərəfindən səlahiyyət verilmiş bir şəxs kimi danışırdı. Lakin, onun səlahiyyəti yalnız danışmaqla məhdudlaşmırdı. İsa, möcüzələr vasitəsilə də öz böyük mərhəmətini və səlahiyyətini nümayiş etdirirdi. O, tufanları sakitləşdirir, dənizin üzərində yeriyirdi. İki dəfə o, bir neçə çörək və balıq götürərək, onların sayını çoxaltmış, və minlərlə adamı doydurmuşdu. İsa körlərin gözünü açır, axsaqların ayağını sağaldır və dəhşətli xəstəliklərdən əzab çəkən insanlara şəfa verirdi.
O insanlardan cinleri kovurdu. Hatta ölüleri de dirildirdi. İsa 30 yıl tanınmadan yaşamıştı. Ama indi o fiziki ve ruhani dünya hayat ve ölüm üzerinde öz güdretini nümayiş ettirirdi. İsa'nın şöhreti her tarafa yayıldı. Onun gelişinden yüz illerden evvel İbrani bir peygamber yazmıştı ki, Allah'ın vəd ettiği xilaskar gelen zaman körler görecek, karlar eşidecek, aksaqlar maral kimi sürüyecek, danışa bilmeyenler sevincden kışkıracak ve hoş haber elan edilecek. Ümitlerini Allah'ın vəd ettiği xilaskara bağlamış adamların bəziləri soruşurdular. İsa həmin o şəxsdir mi? Bir çoxlarını isə İsa'nın özü deyil, edə bildiyi şeylər maraqlandırırdı. Digərləri isə, məsələn, İbrani dini rəhbərləri möcüzələr yaradan bu insan barədə nə düşünəcəklərini bilmirdilər. Dini rəhbərlər İsa'nı sorğu-suala tutmaq üçün imkanlar axtarırdılar. Onların bəziləri səmimi insanlar idilər və din vasitəsilə Allahı tanımaq istəyirdilər. Digərləri isə özlərindən müştəbi və təkəbbürlü idilər. Dinləri onlar üçün Allaha çevrilmişdi. İsa xalq arasında onlardan daha çox hörmət qazanmışdı. Bu, onların xoşuna gəlmirdi və onların niyyəti İsa'nı hörmətdən salmaq idi. Onlar İsa'dan bu möcüzələri hansı səlahiyyətlə etdiyini soruşurdular. Onlar İsa'nın atəmiz adlandırılan insanlarla ünsiyyət saxladığına görə tənqid edirdilər. Amma İsa'nın etdiyi işlərin içərisində onları ən çox qəzəbləndirən onun insanların günahlarını bağışlaması idi. Çünki günahları bağışlamaq səlahiyyəti yalnız Allaha məxsusdur. Yalnız Allah'ın edə bildiyi şeyləri icra etməklə İsa özünün Allah olduğunu iddia edirdi. Belə bir hərəkət isə İbrani qanununa uyğun olaraq ölümlə cəzalandırılırdı. İsa'nın ətrafında mübahisələr artdıqca, o, şagirdlərinə öz gəlişinin həqiqi əhəmiyyətini izah etməyə başladı. İsa tezliklə dini rəhbərlərə təslim ediləcəyini və öldürüləcəyini onlara söylədi. Həmin hadisədən 3 gün sonra diriləcəyini də onlara dedi. Şagirdləri İsa'nın dediklərini eşitsələr də, onun sözlərini tamamilə dərk edə bilmirdilər. Hər il İbrani xalqı Pasxa adlanan bayramı qeyd edirdi. Çoxları Pasxanı qeyd etmək üçün Yerusəlim şəhərinə uzun məsafə qət edərək gəlirdilər. Bu bayram Allahın İbrani xalqının Misir əsarətindən xilas etdiyini yada salmaq üçün keçirilirdi. Firon xalqı buraxmaq istəmədiyi zaman Allah Misirdə doğulan hər ilk uşağın üzərinə ölüm göndərmiş, qapılarının üstünə quzu qanı çəkilmiş evlərdən isə yan keçmişdi. Çünki həmin qan onları qoruyurdu. Yəhyanın Allah quzusu adlandırdığı İsa da Pasxa bayramını qeyd etmək üçün Yerusəlimə getdi. Artıq hamı İsa'nı tanıyırdı.
Ona görə də insanlar onun gəlişini bayram etdilər. Onlar Hosanna, yəni bizi indi xilas et deyərək qışqırırdılar. Hələ yüz illərlə əvvəl İbrani peyğəmbərləri bu məqam haqqında qabaqcadan xəbər vermişdilər. İsa bilirdi ki, bəzi dini rəhbərlər belə bir qəbuldan razı qalmayacaqlar. O, onu da bilirdi ki, bu dini rəhbərləri Allahın əzəli planında icra edəcəkləri işə daha bir addım yaxınlaşdıracaq. Come to me. Pasxadan əvvəlki günlərdə İsa insanları öyrətməyə davam edirdi. Dini rəhbərlər diqqətlə onu izləyirdilər. Onlardan bir neçəsi İsa'ya rəğbət bəsləyirdi. Əksəriyyəti isə sadəcə olaraq İsa'nı aradan götürmək istəyirdi. İllər ötdükcə, dini rəhbərlər Allahın Musa'ya verdiyi qanunlara yüzlərlə əlavələr etmişdilər. Ona görə də İsa Allah yolunda insanların hərəkətini çətinləşdirən dini rəhbərlərlə açıq şəkildə üzləşən zaman gərginlik yatdı. How can any of you escape damnation? Blessed is he who comes in the name of the Lord. For I and my father are one and the same. Hear the blasphemer! Dini rəhbərlər İsa ilə haqq hesab çəkməyi daha təxirə sala bilməzdilər. Onlar bir yerə toplaşdılar. Onlar qorxurdular ki, İsa xalqın şüurunu oyatmağa davam etsə, ölkəni idarə edən xarici hakimiyyət onları rəhbər vəzifələrdən uzaqlaşdıra bilər. Onların qarşısında duran sual bu idi. İsa'dan necə yaxa qurtarmaq olar? Onlar bir hilə qurdular. İsa Pasxanı qeyd etmək üçün öz şagirdlərini bir yerə topladı. O, Pasxa çörəyini götürərək böldü və dedi, "Bu, sizin üçün fəda edilən bədənimdir." Sonra isə İbrani qapılarının üstünə çəkilmiş Pasxa quzusunun qanının rəmzi olaraq şərab götürdü və dedi, "Bu isə günahların bağışlanması üçün bir çoxları uğrunda tökülən qanımdır." İsa bilirdi ki, şeytan onun şagirdlərindən birinin ürəyinə xəyanət etmək niyyətini salıb. Buna görə də onu uzaqlaşdırdı ki, ürəyində olan niyyətini yerinə yetirə bilsin. İsa o biri şagirdləri ilə qaldı və onlara baş verəcək şeylər haqqında danışdı. O şagirdlərə dedi ki, göylərdə onlar üçün yer hazırlama məqsədi ilə tezliklə atanın yanına getməlidir və o gedəndən sonra onlar təqib ediləcəklər. Bununla belə İsa onlara narahat olmamağı tapşırdı. Çünki Allahın ruhu onlara kömək etmək və təsəlli vermək üçün gələcəkdi. Vaxt çatanda isə İsa özü onların dalınca qayıdacaq və əbədi olaraq onlarla birlikdə olacaqdı. Bu şeyləri deyəndən sonra İsa dua etdi və onlarla birlikdə yaxınlıqdakı bağa yollandı. Ora çatandan biraz sonra şagirdlər yuxuya getdilər. İsa isə böyük səylə dua edirdi, çünki nə baş verəcəyini bilirdi. İsa'nın satqın şagirdi qaranlıqdan çıxaraq onun yanına gəldi. Dini rəhbərlər və silahlı mühafizəçilər də onunla idilər. Judas! What's happening? You traitor! Şagirdlərdən biri İsa'nı müdafiə etməyə cəhd göstərdi. Lakin İsa onu saxlayıb dedi ki, lazım gələrsə özünü müdafiə üçün minlərlə mələk çağıra bilər. İsa könüllü olaraq onlarla getdi. İsa sorğu-sual edilmək üçün dini rəhbərlərin toplantısına aparıldı.
Bütün sorğu sual belə bir sualla yekunlaşdı. Allahın oğlu Məsih sənsənmi? İsa, mənəm deyə cavab verdi. I am. Bunu eşidən kimi onlar İsanı ölümə layiq günah işlətməkdə ittiham etdilər. Onlar İsanı İbranilərin üzərində hökmranlıq edən yadelli hökmdarın yanına apardılar. İsa Allahın padişahlığı barədə çox danışmışdı. Buna görə də hökmdar ondan soruşdu, sən padişahsanmı? İsa öz padişahlığının bu dünyadan olmadığını söylədi. Hökmdar dini rəhbərlərə dedi, bu adam ölümə layiq heç nə etməyib. Amma dini rəhbərlər İsanı öldürmək yollarını axtararaq, onun həm xalq, həm də hökmdar üçün təhlükəli olduğunu iddia etdilər. İsa özünü müdafiə etmirdi. Hökmdar təəccübləndi. İsanı öldürtmək istəməyən hökmdar başqa bir yol təklif etdi. Adətə görə, Pasxa rəfəsində məhbuslardan biri azadlığa buraxılmalı idi. Hökmdar İsanı buraxmaq istəyirdi. Amma dini rəhbərlər qatil və oğru kimi tanınan başqa bir nəfərin buraxılmasını təkidlə tələb edirdilər. Onları sakitləşdirmək və bu məsələni bitirmək üçün hökmdar əmr etdi ki, İsanı döysünlər. İsanı vəhşicəsinə döydükdən sonra əskərlər ona qırmızı bir xalat geyindirdilər. Onlar tikanlardan tac hörüb İsanın başına qoydular və onu ələ salaraq dedilər, İbranilərin padişahına salamlar olsun. Sonra İsanı hökmdarın yanına gətirdilər. O hələ də İsanı buraxmaq istəyirdi. Dini rəhbərlər isə İsanı öldürmək üçün yol axtarırdılar. Küçədə böyük bir izdiham toplaşmışdı. Hökmdar bayıra çıxıb izdihama müraciət etdi. Ona nə edim? Dini rəhbərlər tərəfindən qızışdırılan izdiham isə onu çarmıxa çəkdiyə qışqırdı. İzdihamdakı insanlara seçim etmək imkanı verdikdən sonra hökmdar İsanı ölümə məhkum etdi. İsanın üzərinə ağır bir dirək qoyuldu. Sonra o, şəhərdən çıxarılaraq cinayətkarların edam edildiyi yerə aparıldı. İsanı dirəyə mismarlayandan sonra canını tapşırmaq üçün onu yuxarı qaldırdılar. Onun baş üzərindən belə bir lövhə asıldı. Bu adam Yahudilərin padişahıdır. Dini rəhbərlər buna etiraz etsələr də, əskərlər hökmdarın əmrini icra edərək bu yazını saxladılar. Bəziləri onu təhqir edirdilər. Digərləri isə matəm içərisində idilər. Bütün bu hadisələr baş verərkən, İsa bir kəlmə də kobud söz işlətmədi. Bunun əvəzində o, göylərdəki atasına müraciət edərək dedi, onları bağışla, çünki nə etdiklərini bilmirlər. Bütün ölkəyə 3 saat qaranlıq çökdü. Bu hadisə mənasız görünsə də, əslində kamil bir məna kəsb edirdi. Allah salih, ədalətli və pakdır. O, şeytan vasitəsilə dünyaya daxil olmuş şəri qəbul edə bilməzdi. O, Adəm vasitəsilə bəşəriyyətə daxil olmuş şərlə də razılaşa bilməzdi. Çünki bu, onun xarakterinə zidd olar və onun mahiyyətinə xələl gətirərdi. Bununla belə, Allah məhəbbətdir. O, insanları yaradıb ki, onları sevsin və onlar tərəfindən sevilsin.
insanların daxilindəki şərə görə onları mühakimə etməklə Allah öz sevdiyi varlıqları məhv etmiş olardı. Allah bu vəziyyəti necə yoluna qoyacaqdı? Allah bunu yaradılışdan əvvəl planlaşdırmış və onun haqqında qabaqcadan xəbər vermişdi. Çarmıxda İsa bizim günahımızı öz üzərinə götürdü. Günahımızın əvəzini ödəyərək özünü qurban verdi. Çarmıxda Allahın ədaləti təmin edildi və onun məhəbbəti öz qüvvəsində qaldı. İsa dedi, tamam oldu. Sonra o, başını aşağı əydi və canını tapşırdı. İsa'nın öldüyünə əmin olandan sonra əskərlər onun cəsədinin çarmıxdan götürülməsinə izin verdilər. Onun cəsədi ağzı böyük bir daşla bağlanmış qəbirlik mağaraya qoyuldu. Dini rəhbərlərin təkidi ilə qəbir əskərlər tərəfindən mühafizə edilməyə başladı. İsa'nı sevənlər üçün bu böyük şaşqınlıq və heyrət dövrü idi. İsa çarmıxa çəkiləndən 3 gün sonra bir neçə qadın səhər çağı qəbirə baş çəkməyə getdilər. Lakin onlardan əvvəl də qəbirə baş çəkən olmuşdu. Həmin səhər sübh çağı Allahın bir mələyi göylərdən yerə gəldi. Qəbiri mühafizə edən əskərlər qorxuya düşdülər. Mələk qəbirin ağzındakı daşı kənar etdi. Jesus is not there. Possible. I had guards here. Qəbir boş idi. Jesus is not here. İsa vəd etdiyi kimi ölülərdən dirilmişdi. Dini rəhbərlər əskərlərə böyük miqdarda pul təklif etdilər ki, İsa'nın cəsədinin həmin gecə onun ardıcılları tərəfindən oğurlandığını söyləsinlər. Dini rəhbərlər vəd etdilər ki, əgər hökmdar bu məsələdən xəbər tutsa, onu yola gətirib əskərləri vəziyyətdən çıxaracaqlar. Əskərlər pulu götürdülər. All you were fit for, perhaps. What have you learned? Amma həqiqəti danmaq mümkün deyildi. Sonrakı 40 gün ərzində İsa cismani olaraq bir çoxlarına göründü. Bəziləri ilə yol gedib söhbət etdi, bəziləri ilə yemək yedi. Bir dəfə isə o, 500-dən artıq adama göründü. İsa onların zehinlərini açdı ki, baş vermiş hadisələrin əsrlər boyunca peyğəmbərlər tərəfindən deyilmiş sözlərlə əlaqəli olduğunu başa düşsünlər. İsa izah etdi ki, insanların günahlarının bağışlanması üçün onun ölməsi və yenidən dirilməsi lazım idi. O, Allahın padişahlığı barədə danışaraq dedi ki, göylərdə və yer üzündə bütün səlahiyyət və hakimiyyət ona verilib. İsa üçün atanın yanına getmək və göylərdə onu sevənlər üçün yer hazırlamaq vaxtı yetişmişdi. İsa öz ardıcılarına söz verdi ki, tezliklə Allahın ruhu gələcək və Allahın həqiqəti, məhəbbəti və əhfi barədəki xəbəri bütün dünyaya çatdırmaq üçün
onlara qüdrət verəcək. Bunu deyəndən sonra İsa göyə qalxdı. İsa'nın göylərə qalxmasından bir neçə gün sonra onun ardıcılları bir yerə toplaşmışdılar. Birdən göylərdən bir səs gəldi. O, vıyıldayan külək kimi bütün evi doldurdu. There must be a storm coming. Onlar hər bir şəxsin üzərinə inən və alov dillərinə bənziyən bir şeyin peyda olduğunu gördülər. Onların hamısı Allahın müqəddəs ruhu ilə doldular və başqa-başqa dillərdə danışmağa başladılar. İsa'nın vəd etdiyi kimi, onun ardıcılları tək deyildilər. Onlar Allahın ruhu ilə dolmuşdular və bunun vasitəsilə İsa özünün onlardakı huzurunu nümayiş etdirirdi. Küçələrdə müxtəlif millətlərdən olan insanlar var idi. Onlar İsa'nın ardıcıllarının Allahın möhtəşəm işləri haqqında danışdıqlarını öz ana dillərində eşidirdilər. Həmin gündən bəri İsa'nın ardıcılları bütün dünyaya gedərək Allahın həqiqəti, məhəbbəti və əhv barədəki xəbəri insanlara çatdırmağa başladılar. Ardıcıllar da İsa'nın yerdəki işlərini onun ruhu vasitəsilə davam etdirirdilər. Onlar xəstələrə şəfa verir, murdar ruhları qovur və insanları Allahla barışdırırdılar. Onların sayı günbəgün artırdı. O vaxtdan indiyə qədər də belədir. İndi də İnsanlar İsa'ya Allah'ın qurbanlıq quzusu və dirilmiş Rəbb kimi iman edərkən onların günahları bağışlanır. Allah'ın ruhu onların qəlbinə daxil olur və onlar əbədi həyata qovuşurlar. İsa'nın ardınca getməyə qərar verən adamların sayı 100 milyonlarla artıb. Allah'ın dediyinə görə vaxt gələcək ki, göylərin altındakı hər bir xalq və millətin nümayəndələri onun ardıcılları olacaqlar. O zaman İsa söz verdiyi kimi qayıdacaq. Əsrlər boyunca İsa'nı rədd etmiş insanlar, şeytan və onun tərəfdarları üçün hazırlanmış yerdə Allahdan əbədi olaraq ayrılacaqlar. İsa'ya iman gətirənlər isə Allahın başlanğıcdan bəri insan üçün nəzərdə tutduğu həyata qovuşacaq və əbədi olaraq Allahla birlikdə yaşayacaqlar. Bir çoxları deyirlər ki, bu, ən əhəmiyyətli bir hekayətdir. Lakin, əslində bu sadəcə bir hekayət deyil. Bu, hekayətdən daha böyük bir şeydir. Çünki onun bizim üçün ağla sığmaz bir mənası var. Allah və insan barədə başqa hekayətlər də var. Onlar da doğru olduqlarını iddia edirlər. Amma bu hekayət tamamilə fərqlidir. Digər hekayətlərdə, Allah yolunu tapmış kimi görünən insanlar barədə danışılır. Bu hekayətdə isə söylənilir ki, insanın Allaha doğru yol açması qeyri-mümkündür. Allah isə dünyanı elə sevdi ki, özü bizim yanımıza gəldi. Bu hekayət vasitəsilə biz öyrənirik ki, ilk insan olan Adəmin itaətsizliyinə görə ölümlə nəticələnən ruhani bir xəstəlik dünyaya daxil olmuşdur. Günah adlanan bu xəstəlik, insanları Allahdan ayıran və toxunduğu hər bir kəsə ölüm gətirən iblisanə bir qüvvədir. O nəsildən nəsilə ötürülərək
bu günə qədər də hər bir insana keçir. Amma bu hekayət vasitəsilə bir şey də öyrənirik ki, bizi günahdan və ölümdən həmişəlik azad edəcək xilaskarın göndərilməsi başlanğıcdan bəri Allah tərəfindən planlaşdırılıb. Adəm üçün örtük, Nuh üçün gəmi, İbrahim üçün qoç və İbrani xalqı üçün Pasxa quzusu təmin edən Allah xilaskar vasitəsilə günahdan azad olmağımızı da təmin edib. Amma kim təsəvvür edə bilərdi ki, bu xilaskar insan surətini almış Allahın özü İsa olacaq. O, bizlərdən biri oldu. O, aramızda yaşadı. O, ağrılarımızı hiss etdi. Əbədi olaraq, onunla yaşaya bilməyimiz üçün bizim günahlarımızın cəzasını öz üzərinə götürərək həyatını qurban verdi. Ən sonda isə o, ölümə qalib gələrək, özü haqqında dediyi hər bir şeyi sübut etdi. İsa bənzərsizdir. O istəyir ki, onun hekayəti sizin hekayətiniz olsun. O, sizi öz yanına gəlməyə və onun ardınca getməyə dəvət edir. O, bugününüz üçün kömək, sabahınız üçün isə ümid təklif edir. Bu imkan həmişə olmayacaq. Lakin hal-hazırda o sizin üçün əl çatandır. Onu qəbul etməyəcəksinizmi? Əgər siz İsanı tanımaq və onun ardınca getmək istəyirsinizsə, bunu səmimi şəkildə ona söyləyin. Bağışlanmağa olan ehtiyacınızı ona etiraf edin. Ona, sizin günahlarınız uğrunda ölən hər bir şəxs kimi iman gətirin ki, sizi sevən göylərdəki atanızla münasibətləriniz bərpa olunsun. Allahın ruhunu qəbul edin və onun həyatınızı idarə etməsinə icazə verin. Bunu edən zaman həyatınızın məqsədini tapacaqsınız. Sizin ən dərin istəkləriniz yerinə yetəcək və siz Allaha izzət gətirəcəksiniz.